Keçmiş Nəqliyyat naziri Ziya Məmmədovun oğlu, iş adamı Anar Məmmədov Türkiyədəki yaxtasını satışa çıxarıb. Azxəbər.com-un əldə etdiyi məlumata görə, atasının işdən çıxarılmasından sonra iş adamı təkcə Azərbaycanda deyil, xaricdəki mülklərini də satışa çıxarıb. Belə ki, Anar Məmmədov Türkiyədəki Only One adlı yaxtasını nə az, nə çox düz 19 milyon avroya satışa qoyub. Məlumata görə, sözü gedən yaxta Anar Məmmədovun Londondakı şirkətinə aiddir. Yaxtada əyləncə idman zalları olmaqla 5 otaq mövcuddur. Mənbənin sözlərinə görə, bu yaxta Anar Məmmədovun tez-tez ziyarət etdiyi məkan olub. O, bu yaxta ilə qonaqları ilə bir neçə dəfə uzun səfərlərə də çıxıb.